Bugün Marneuli Bələdiyyə Məclisinin iclası keçirilib. İclasda 8 məsələ müzakirə edilib, qərarlar qəbul edilib. Bugün Marneuli Bələdiyyə Məclisinin ənənəvi iclası keçirilib. Saat 12-də başlayan iclas 40 dəqiqə davam edir. Yerli deputatlar bir məsələləri, o cümlədən bu ilin büdcəsinə ediləcək dəyişikliklər, kəndə dəstək proqramı çərçivəsində həyata keçiriləcək iki layihənin dəyişdirilməsinin təsdiqlənməsi kimi 8 məsələ müzakirə edilib və qərarlar qəbul edilib. İclasın ardından jurnalistlərə açıqlama verən Marneuli Bələdiyyə Məclisi aparatının rəhbəri Nino Beridze müzakirəyə çıxarılan 8 məsələnin hər birinin müsbət qərarlarla qəbul edildiyi söyləyib. Bugün Marneuli Bələdiyyə Məclisinin iclasında 8 məsələ müzakirəyə çıxarılıb və 8 məsələnin hamısı üzrə müsbət qərar qəbul edilib. Bugün müzakirə edilən məsələlər siyahısına Marneuli Bələdiyyəsinin cari il büdcəsinə ediləcək dəyişikliklər layihəsi, həmçinin Gürcüstanın regional fondundan maliyyələşəcək layihələrin təsdiqi daxil edilib. Həmçinin kəndə dəstək proqramı çərçivəsində həyata keçiriləcək iki layihənin dəyişdirilməsinin təsdiqlənməsi, eləcə də Sintinin tikintinin inkişaf planı təsdiq edilib. Edib Nino Beridze. Aparat rəhbəri eləcə də Marneuli meriyasında daha bir ştatın atılacağı məsələsinin müzakirə edildiyini və qərar qəbul edildiyini bildirib. Sessiyada müzakirələr zamanı yerli meriyada ştat cədvəlində dəyişiklik edilməsi də olub ki, inzibati xidmət rəhbərinin izah etdiyi kimi o funksiyalarına görə mədəniyyət xidmətinə əlavə olunur. Bilirsiniz ki, Səhiyyə, Sosial və Uşaqların Müdafiəsi Departamenti aşağı profillidir və həddən artıq funksional yük alıb. Buna görə də bu vəzifəyə bir ştat əlavə olunur və sosial məsələ də müzakirə olunub. Bu, Marneuli Bələdiyyə Məclisinin müzakirə etdiyi məsələlərdir və səs çoxluğu ilə müsbət qərarlar qəbul edildi, deyib Nino Beridze. Marneuli meriyasına daha bir ştatın əlavə edilməsinə müxalifət cəbhəsindən sərt reaksiya verilib. Müxalif Avropalı Gürcüstan Partiyasının Marneuli qərargah sədri Əhməd İmamquliyev sosial şəbəkədə yazıb ki, yeni ştatla çalışacaq şəxslər Zərətəliyib, o cümləkdə Tamarisi sakinləri olacaq. O əlavə edib ki, bizim ali savadlı gənclərimiz isə iş axtarmağa Avropaya, Türkiyə və ya başqa xarici ölkələrə getməli olurlar.